Şanxay Əməkdaşlıq Təşkilatının zirvə toplantısında elə bir neçə dəqiqə əvvəl sən də qeyd etdin ki, Azərbaycan Prezidenti İlham Əliyev çıxış edərkən vacib məqamları ön plana gətirdi. İlk olaraq Şərq, Qərb və Şimal canım nəqliyyat xətlərindən danışdı, Ələt limanı barədə danışdı, irədə bunun təfərrüatlarını deyəcəm. Azərbaycanın logistik götürmə gücünün 50% artdığını dedi, 19 min kilometr uzunluğunda yolun təmir edildiyini dedi son bir neçə ildə və Prezident İlham Əliyev beynəlxalq aeroportlarının sayının bu ilin sonuna qədər 9-a çatacağını dedi. Azərbaycan və Ermənistan arasında baş verən Ermənistan tərəfinin provokasiyaları da burada təbii ki müzakirə predmeti oldu. Çünki bu bizim əsas problemlərimizdən biridir və Prezident İlham Əliyev bunu mütləq şəkildə işıqlandırdı. İlkin şərt olmadan bir sülh müqaviləsinin hazırlanmasına başlamalı idi, amma Ermənistan tərəfi təxribat törətdi. Belə qeyd olundu. Prezident İlham Əliyev beynəlxalq qurumların qeyri-effektiv addımları barədə də bəzi nüanslara toxundu. Türkiyə prezidentinin də bir sıra açıqlamaları var idi bu məsələ ilə bağlı. Bu barədə birazdan sizə məlumat verəcəyəm. O ki, qaldı İlham Əliyevin qeyd etdiyi məsələlərə, Ermənistan tərəfinin təxribatlarına bu təxribatlarla bağlı ətraflı şəkildə informasiya verərkən prezident həm də onu qeyd etdi ki, Ermənistan tərəfi müxtəlif manevrlər edərək hər dəfə qoyulan razılaşmalardan, ortaya atılan fikirlərdən həmişə yayınmağa çalışır və bundan sonra da çox güman ki yayınacaq. Üstə gəl BMT-nin 4 qətnaməsinə qeyd edərkən Prezident İlham Əliyev beynəlxalq qurumların o qədər də effektiv fəaliyyət göstərmədiyinə birbaşa ilham vurdu. Çünki biz hər birimiz bilirik, 30 ildən də çox bir müddətdə 4 qətnamənin olmasına baxmayaraq heç bir addım atılmadı. Nə bəzi beynəlxalq qurumlar tərəfindən, nə də elə Ermənistanın özü tərəfindən. Təbii ki, burada bəzi ekspertlər ortaya fikirlər atdılar ki, indiki situasiyada da bəzi beynəlxalq qurumlar var ki, öz öhdəliklərini tam şəkildə yerinə yetirmir. Bunlar arasında biz BMT-nin adını çəkdik, həmçinin Avropa Şurasını da misal kimi gətirə bilərik. Təbii ki, bu siyahını genişləndirmək olar ölkələrlə, Fransa və digər ölkələr. Ümumilikdə biz nəyi müşahidə etdik Prezident İlham Əliyevin çıxışında? Birbaşa olaraq sərt, konkret, necə varsa elə də açıqlamanı verdi. Həmçinin digər ölkə rəhbərlərinin açıqlamaları oldu. Bunlar arasında maraq doğuran daha bir açıqlama Rəcəb Tayyib Ərdoğanın idi. O, konkret olaraq terrorla mübarizə məsələsini, deməli, Asiyada özünün iqtisadi maraqlarının olması mövzusunu, Əfqanistanla bağlı bir sıra nüansları üstə gəldə Türkiyənin dünyada insanların belə deyək, terrorla mübarizəsi məsələsində ən çox yatırım edən həm maddi həm də ümumilikdə hərb sferasında ən çox yatırım edən ölkələr siyasında birinci yerdə olduğunu qeyd etdi. Biz bilirik ki, Suriyadan Türkiyəyə milyonlarla qaçqın gedib və Türkiyə onları qovmayıb, onlara əksinə sığınacaq verib, sığınacaq yaradıb. Amma qardaş ölkənin liderinin qeyd etdiyi fikirlərdən də belə başa düşüldü ki, amma digər yerlərdə tamamilə fərqlidir. Onlar səddlər qururlar deməli, bu insanların qarşısına. Təbii ki, söhbət Avropadan gedir, Avropa İttifaqından gedir. Hansı ki, Türkiyə də bu Avropa İttifaqına qatılmaq istəyirdi, amma bilinməyən, bəlkə də bilinən səbəblərdən bəzi nüanslara görə bu alınmadı. Yaxşı oldu, yoxsa pis oldu, istənilən halda Türkiyənin regiondakı mövqeyi güclənməyə başlayır. Türkiyənin regiondakı mövqeyinin güclənməsi ilə paralel bizim də gücümüz artmağa doğru gedir ki, bu barədə də Prezident İlham Əliyev bir neçə dəfə qeyd etdi və dedi ki, biz mütləq və mütləq öz hədəflərimizə çatacağıq.